Ötən gecə Bakıda piyadanın iki həftəlik arasında qalaraq komaya düşməsi barədə xəbər vermişdik. Belə ki, paytaxtın Nərməv rayonu Ziya Bünyadov prospektində Toyota markalı avtomobilin qarşısına qəfə və piyada çıxıb. Toyota manevr edərək piyadana ötüb. Lakin en istiqamətdə hərəkət edən Asman markalı nəqliyyat vasitəsi piyadan vuraraq Toyotaya çırpıb. Nəticədə piyadan cinsiyat orqanı qoparı qeyoldaşıb. Piyada kona vəziyyətində xəstəxanaya çatdırılıb. Onun vəziyyəti ağır qiymətləndirilir.